Salam əziz müəllimlər, hamınızı xoş gördük mənim əzizlərim. Deməli müəllimlər, bu gün 16 sentyabr 2025-ci il. Deməli sertifikatlaşdırmada iştirak edən müəllimlərin müsahibə mərhələsidir və burada bir neçə suallar göndərib müəllimlər. Mən istəyirəm onların izahını verim sizlər üçün. Deməli bu gün belə bir sual verilibdi. Valideyn sizdən qiymət tələb edərsə nə edərsiniz? Ümumiyyətlə müəllimlər, biz bilirik ki, gündəlik olaraq formativ qiymətləndirmə aparırıq biz və bu formativ qiymətləndirmədə biz kəmiyyətlə qiymət yazmırıq. Yəni bir tək kəmiyyətlə qiymətləndirmə bildiyimiz kimi summativ qiymətləndirmədədir. Və mən əgər valideyn məndən kəmiyyətlə qiymətləndirmə istəyərsə, 5-4 istəyərsə, mən onda ümumiyyətlə ilin əvvəlində biz valideynlərlə valideyn iclası keçiririk. Valideyn iclası zamanı mən valideynlərə meyarlar haqqında məlumat verərəm və gündəlik olaraq bizim onlara qiymət yazmayacağımızı, meyarlar şəklində rəy verərək qiymətləndirəcəyimizi bildirərəm. Valideynləri bu haqda təlimatlandıraram. Bunlarla bağlı valideynlərlə söhbət apararam, bunların bu meyarların mahiyyətini onlara aşılayaram. Və əgər ola bilər ki, məsələn, hansısa bir valideyn deyər ki, mənim övladım 5 alanda daha da fəaliyyət stimullanır, neynir və yaxud da ki, həvəsləndirmək üçün onu, mən şagirdlərimi həvəsləndirmək üçün müxtəlif kiçicik deyəsik, qələm hədiyyəsi, balaca dəftərçə hədiyyələr kimi stimullaşdırmaq üçün onlardan hədiyyə edə bilərəm və yaxud da ki, müxtəlif ulduz, stiker, fərqli şagirdin fəaliyyətini stimullaşdıran stikerlərdən, kiçik hədiyyələrdən istifadə edərək onların fəaliyyətini stimullaşdıraram. Amma və bildiyimiz kimi biz gündəlik olaraq da deməli şagirdə kəmiyyətlə qiymət yazmırıq. Sonra belə bir sual verilib, deməli uşaqlara gözləmə vaxtı verirsinizmi? Əlbəttə müəllimlər, biz deyəcəyik ki, bəli, biz gözləmə vaxtı veririk. Çünki hər şagirdin qavrama səviyyəsi eyni deyil və hər sual səslənən zaman şagirdə eyni cür çatmır. Uşaq var 1 dəfə deyirik, uşaq var 5 dəfə deyirik. Yəni, əgər gözləmə vaxtı verməsək, hər dəfə Nərgiz əlini qaldıracaqsa, hər dəfə müəllim onu da suala cavab vermək üçün onu qaldıracaqsa, yəni bu zaman onda digər uşaqlar deyəcək, onsuz da hər dəfə elə müəllim Nərgizi qaldırır, hər dəfə Nərgizi qaldırır. O uşaq gedəcək, açıq düşüncədən qapalı düşüncəyə dönüşəcək. Yəni, ona görə mütləq şəkildə müəllim, biz orada da bax bunu Karl Dweck'in nəzəriyyəsinə uyğun olaraq biz şagirdlərdə açıq düşüncə tərzi formalaşdırmalıyıq. Yəni, bir müəllim olaraq biz şagirdlərimizi həm açıq düşüncədən, həm qapalı düşüncəyə dönüşdürə bilirik, həm qapalıdan açığa, həm açıqdan qapalıya dönüşdürə bilirik. Niyə? O da müəllimin fəaliyyəti əsasında baş verir. Əgər biz şagirdlərə gözləmə vaxtı verəriksə, uşaq qapalıdan açığa dönüşəcək, gözləmə vaxtı verməyəcəksə, hər dəfə güclü uşaqlar danışacaqsa, hər dəfə güclü, get-gedə digər uşaqlar tamamilə təcrid olaraq heç əl qaldırmaq istəməyəcək və dərsdə iştirak etmək istəməyəcək. Yəni, ruhdan və motivasiyadan düşəcək. Ona görə biz mütləq şəkildə sualı bir də təkrar edərəm, ipucu verərəm, neyniyərəm, 30 saniyə, məsələn, açıq tipli tapşırıqlarda, açıq tipli suallarda 1 dəqiqə, qapalı tipli suallarda isə 20-30 saniyə vaxt verməklə vaxtımız dəyişə bilər. Sonra qiymətləndirmə meyarı ilə təlim nəticəsinin əlaqəsi nədir? Biz bilirik ki, biz qiymətləndirmə meyarlarını təlim nəticəsinə əsasən müəyyən edirik. Təlim nəticəsini isə alt standart əsasən müəyyən edirik. Alt standart 2 hissədən ibarətdir, bilik və fəaliyyət. Və qiymətləndirmə meyarlarını biz ümumiyyətlə deməli, təlim nəticəsinə əsasən qiymətləndirmə meyarlarımızı müəyyən edirik. Meyarlar əsasında şagirdlərimizi qiymətləndirib onlara konstruktiv rəy veririk. Sonra baxaq görək burada nə suallar. Formativ qiymətləndirmənin əhəmiyyəti nədir? Bəli, müəllimlər, mən dəfələrlə canlı dərslərimdə də, özümün ödənişli qruplarımda da bu formativ haqqında sizə demişəm, hamınızdan soruşulacaq. Formativ haqqında soruşanda geniş danışın müəllimlər. Qoyun görsün ki, formativ haqqında siz geniş bilgiyə məxsussunuz. Çünki formativ bizim gördüyümüz hər günkü işimizdir. Formativ qiymətləndirmə adekvat qiymətləndirmədir, çevik qiymətləndirmədir, şagirdin nailiyyətini izləyən qiymətləndirmədir, şagirdi inkişafa götürən qiymətləndirmədir. Formativ qiymətləndirmə şagirdi formalaşdıran bir qiymətləndirmədir. Təlim nəticələrinin əldə olunmasına xidmət edən bir qiymətləndirmədir. Şagirdi summativdə yüksək nailiyyət göstərməsinə xidmət edən bir qiymətləndirmədir. Yəni, formativ haqqında
Bax, bunları danışacaqsınız. Hətta belə də deyə bilərsiniz, müəllimlər, formativ qiymətləndirmənin bir çox üsulları vardır. 3-2-1, rubrik, özünü qiymətləndirmə, yoldaş qiymətləndirməsi, müşahidə. Müşahidə iki cürdür. Formal müşahidə, qeyri-formal müşahidə. Formal müşahidə deyəcəksiniz, meyarlar əsasında planlı şəkildə aparılır. Qeyri-formal heç bir meyar olmadan, heç bir plan olmadan anındaca aparılan bir qiymətləndirmədir. Mən bu üsullardan istifadə edərək gündəlik formativ qiymətləndirməmi keçirdirəm və şagirdlərimin nailiyyətini izləyirəm. Formativ qiymətləndirmə həm müəllimin işinə dəstək verən qiymətləndirmədir, həm şagirdi inkişafa, gələcəyə yönləndirən bir qiymətləndirmədir deyə bilərsiniz, müəllimlər. Sonra nə deyəcəyik burada? Konstruktiv rey necə verilir? Ümumiyyətlə biz bilirik ki, rey şagirdlərə iki cür verilir. Konstruktiv, dekonstruktiv. Destruktiv rey, yəni ona həm dekonstruktiv də deyirlər müəllimlər, həm destruktiv rey deyirlər. Yəni eyni şeydir. Yəni eyni anlamda. Destruktiv rey şagirdi keçmişə aparan reydir. Şagird heç bir inkişafa aparan rey deyil. Konstruktiv rey isə biz şagirdə səhvində deyəcəyik, düzündə deyəcəyik, səhvini düzə necə çevirəcək? Onun üçün yol istiqamət göstərəcəyik. Məsələn, deyək ki, əziz müəllimlər, mən sizin ixtisası bilmədiyim üçün bilmirəm, amma məsələn, mən özün ixtisasını bilirsiniz, ibtidai sinif müəllimdir. Bax, ona ait bir nümunə deyirəm, siz özünüz onu öz ixtisasınız üzrə inteqrasiya edə bilərsiniz. Və bir də əziz müəllimlər, hər kəs özünün o deyək ki, icmalındakı təlim nəticəsinə uyğun olaraq ki, meyarlar çıxardır, həmin meyar əsasında rəy verəcək. Yəni o icmalınızdakı meyarlara əsasən. Məsələn, deyək ki, məndə dinləmə bacarığının formalaşmasıdır. Yəni dinləmə bacarığı ilə bağlı mən belə bir konstruktiv rəy verərəm ki, şagirdə belə bir rəy verərəm ki, deyərəm, Aysu, afərin sənə. Dinləmə mətni deməli, mətni dinləyərkən faktoloji suallara doğru düzgün cavab verdin, amma ardıcıllığa riayət etmədin. Bunun üçün növbəti dəfə dinləyərkən qeydlər götürməni tövsiyə edirəm. Bax, mən nə etdim? Şagirdə əvvəl düzünü dedim. Dedim ki, mətndəki dinlədiyim faktoloji sualları doğru düzgün cavablandırdın. Amma dinləyərkən ardıcıllığa riayət etmədin. Bunu da səhvini də dedim. İndi istiqamət verirəm. Deyirəm ki, bu mətnlə bağlı, deməli, mətnlə bağlı qeydlər götürsən, ardıcıllığa düzgün riayət etmiş olarsan. Yəni, bu da konstruktiv rəydir. Bax, siz də öz ixtisasınız üzrə, öz meyarlarınıza əsasən rəyləri verə bilərsiniz. Sonra sinifdə bullying halı olarsa, belə bir sual verilib, bugün müəllim bunu digər müəllimlərə bildirməlidirmi? Ümumiyyətlə, bullyingi girişdən də başlaya bilərsiniz. Bullying zəif şagirdin güclü üzərində mütəmadi olaraq göstərdiyi təzyiqdir deyə bilərsiniz. Və biz ümumiyyətlə bir müəllim olaraq davamlı şəkildə bullyingin müəyyən edilməsində, bullyingin qarşısının alınmasında həm psixoloqumuzla, həm valideynlərlə əməkdaşlıq işləməliyik. Mənim sinifimdə əgər bullying halı varsa, mən bunu digər müəllimlərə bildirib bilmədiyimi, yəni müəyyənləşdirərəm onu, məsələ nədir? Əgər o müəllimin burada deyək ki, şagirdin həyati bir təhlükəsi varsa və yaxud da ki, orada dərs keçən müəllimin də bu işlə bağlı məlumatı varsa, bəli, o zaman mən müəllimlərlə, həmin o müəllimlərlə də söhbət aparıb, işin məğzini öyrənməyə, bu problemi deyək ki, yoluna qoymağa, həll etməyə çalışaram və bunun üçün həmin o müəllimlərlə də söhbət edərəm. Yəni, ortada əgər bir bullying varsa, ortada bir uşağın həyatı təhlükəsi varsa, bu bullying get-gedə dərinləşəcək deyə bir təhlükəsi varsa, əlbəttə ki, o müəllim də orada dərs keçirsə, o müəllimin də bununla bağlı məlumatı varsa, əgər bu bullyinglə o müəllim də orada gedişatda hansısa bir prosesin şahidi olubsa, bəli, mən o müəllimlə söhbət aparıb bunu yoluna qoymağa çalışaram. Sonra nə verilib? Tənqidi təfəkkür nədir? Bunu şagirdlərə necə formalaşdırarsınız? Baxın, əziz müəllimlər, biz bilirik təfəkkür 3 növü var. Tənqidi, məntiqi, yaradıcı təfəkkür var. Ümumiyyətlə təfəkkür nədir? Yəni təfəkkür ümumiyyətlə insanın idraki bir fəaliyyətidir, kognitiv bir bacarığıdır. Yəni biz tənqidi təfəkkür deyəcək ki, tənqidi təfəkkür problemin səmərəli yolla həll olunmasıdır. Yəni hansısa bir qarşıya qoyulan, qarşıya çıxan problemi düzgün şəkildə anlamaq, onu təhlil etmək, dəyərləndirmək
bu kimi bacarıqlar tənqidi təfəkkürdür. Yəni bir çox üsullarla biz onu formalaşdıra bilərik. Məsələn, mən 4M1HK üsulundan onu formalaşdıraram. Məsələn, dərsimin gedişatında 4M1HK üsulu bilirsiniz, nə, niyə, nə zaman, necə, kim və harada. Bu üsullarla hansısa bir problemi ortaya qoymaqla, orada o suallara cavab verməklə o tənqidi təfəkkürü şagirdlərdə formalaşdıra bilərəm. Bundan başqa Sokrat dialoq üsulundan istifadə edirəm tənqidi təfəkkürü formalaşdırmaq üçün. Burada da suala verilən cavabdan sualın çıxmasıdır. Bundan başqa, məsələn, fakt yoxsa fikir. Məsələn, hansısa bir mövzunu keçirəm, orada şagirdlərdən soruşa bilərəm ki, hansı fikir faktdır, hansı cümlələrimiz burada faktı əsas göstərir, hansılarımız fikri əsas göstərir və s. kimi bunlardan istifadə edə bilərəm. Bundan başqa, mən tənqidi təfəkkürü formalaşdırmaq üçün, məsələn, gəlin müzakirə edək, uşaqlar. Məsələn, hansısa bir problem qoyaram, onun ətrafında müzakirə formatı təşkil edərəm, müzakirə formatında. Uşaqlar, gəlin bunu müzakirə edək. Bax, bu üsuldan istifadə edərək mən tənqidi təfəkkürü şagirdlərdə formalaşdıra bilərəm. Sonra müəllimlər, belə bir sual verilibdir ki, yaxşı şagirdi sözlə ifadə edin. Əgər belə bir sual verilərsə, məsələn, ümumiyyətlə bizim şagirdlərimiz, məsələn, bir müəllim olaraq seçkilik qoymuruq ki, bütün şagirdlərimiz mənim üçün, deyirəm, sevimlidir, yaxşıdır, əzizdir, doğmadır, dəyərlidir və s. Amma yaxşı şagird, məsələn, necə şagirdimiz yaxşı şagirddir? Nümunəvi şagirdimiz, məsuliyyətli şagirdimiz yaxşı şagirddir. Aktiv şagird, bacarıqlı şagird, bilikli, dürüst, ədalətli, nümunəvi, hörmətcil. Bax, bu cür şagirdlərimiz haqqında biz yaxşı şagirdi sözlə ifadə edin dedikdə, bax, bu cür deməli sözlərdən istifadə edə bilərsiniz ki, bunların içində də məsələn məsuliyyətli, nümunəvi, aktiv, bacarıqlı, bilikli, dürüst, ədalətli və s. kimi sözlərdən ibarət istifadə edərək yaxşı şagirdinizi sözlə ifadə etmiş olarsınız. Bəli, əziz müəllimlər, bugünlük suallarımız bu qədər. Sualların davamlı olmasını, deməli, videolarımızın davamlı olmasını istəyirsinizsə, Gülnarə müəllimənin kanalına abunə olmağı, rəy yazmağı, paylaşmağı unutmayın. Həqiqətən də sizlərə dəstək olmağı çox sevirəm və bunu da videolarımda əks etdirirəm. Özünüz də görürsünüz, fərqli suallar, fərqli formatda, fərqli izahlar mənim kanalımda, mənim dərslərimdədir və bugündən sertifikasiyanın müsahibə mərhələsi başladı. Əziz müəllimlər, hələ də hazırlaşmamısınızsa, hələ də müsahibəyə hazır deyirsinizsə, yəni siz də bizim müsahibə dərslərimizdə iştirak etmək istəyirsinizsə, 1 gün olsun, 3 gün, 5 gün, 4 gün olsun, yəni fərqli şəkildə hazırlaşmaq istəyirsinizsə, bizim qruplarımıza qoşulmağınızı və həm fərdi şəkildə, həm qrup şəkildə dərslərimizdən istifadə edə bilərsiniz, əziz müəllimlər. Və bundan başqa sizə fərqli formatda, deyək ki, Artinin son nümunə modellərinə uyğun olaraq yazılmış icmallar təqdim edəcəm. Kimlərin icmalda yazmaqda çətinlik, bəzən müəllimlər deyir, müəllimə vaxtım yox, bəzi deyir, yaza bilmirəm. Kimin vaxtı yoxdursa, çünki vaxta çox az qalıb, bütün ixtisaslar üzrə, informatika, coğrafiya, biologiya, fizika, ibtidai, rus dili, ingilis dili, ondan sonra deyək ki, bütün ixtisaslar üzrə, riyaziyyat hətta bunlar üzrə də hazır şəkildə icmallarımızı sizə təqdim edəcəyik, əziz müəllimlər. Buyurun, bizim əlaqə nömrələrimizlə YouTube-dan bizimlə zəng edib əlaqə saxlaya bilərsiniz. Bir günlük belə olsa da yenə müraciət eləyin, əziz müəllim, deyək ki, sabah müsahibəyə gedirsiniz. Bax, məsələn, sizə bir nümunə deyim, mənimlə bir müəllim əlaqə saxladı. Bir gün ona mən dərs keçdim, baxdım təqdim etməsinə, həqiqətən də çox bərbad gündə bir təqdim etmə yazmışdı müəllim özünə. Amma biz nə etdik? Onun təqdiməsini, tamamilə mən onun təqdim etməsini dəyişdim. Fərqli formatda, fərqli cümlələrlə, elmi cümlələrlə, rəsmi şəkildə ona bir qəşəng təqdim etmə yazdıq və o şəkildə də müəllim imtahana getdi. Yəni, sizlər üçün də bunları eləyə bilərəm. Həm təqdimi özünüzün təqdim olunması, icmalınızın təqdim olunması, psixoloji suallar, kurikulum sualları, bütün hər bir sualları, hər bir çərçivə sənədini əhatə edən müsahibə dərslərimizə siz də qoşulun, bəhrəsini görün, əziz müəllimlər. Sağ olun, gələn videolara dək.